Salam, axşamınız xeyir. Aşkar operatorlar bölməsinə aid olan misallardan başlayıram izah eləməyə. Birinci nömrəli misalımıza baxırıq. Misalın şərtini verib. A ulduz simvolu bərabərdir 7A plus 5-ə. Bir də üçbucaq A bərabərdir 3A minus 7-yə. Bizdən soruşur, üçbucaq mötərizənin içində bir ulduz bərabərdir suala. Bu nə deməkdir? Yəni, ulduz işarəsinin olduğu simvol olan ifadə, yəni verilmiş sol tərəfdəki ifadədə olan ədədi əvvəlcə 7-yə vurur, üzərinə 5 gəlir. Üçbucaq simvolu olan ifadədə isə deməli verilmiş sol tərəfdəki ədədi 3-ə vurur, 7 çıxır. İndi bu qaydanı bizdən verilmiş olan bu misala tətbiq eləmək lazımdır. Misalın içərisində əvvəlcə mötərizənin içərisində həll edirik. Yəni misalımız belədir, soruşuram. Yazdıq misalımızı. Əvvəlcə burada bunu həll etmək lazımdır. Bu nəyə bərabərdir? Onu həll edirik. Bir ulduz bərabərdir. Yuxarıda ulduz simvolu daxil olan ifadəyə baxırıq. 7-1-ci sətrə gördük. Ulduz simvolunun sonunda burada A-dır, burada 1-dir. Deməli, A-nın yerinə 1-dir. Harada A varsa yerinə 1 qoyuruq. Yəni, bu ifadədə 7A plus 5-də A-nın əvəzinə 1 qoymaq lazımdır. Yazırıq yerinə. 7 vurulsun 1, üzərinə 5, bərabərdə 12. Tapdıq ki, mötərizənin içərisində 12-yə bərabərdir. Yəni, bu ifadə sadələşdi, oldu belə. Üçbucaq simvolu bərabərdə 12-yə. İndi baxırıq, üçbucaq işarəsində olan bir ifadə mələ gəldi. Bu üçbucaq işarəsi simvoluna görə biz qalxırıq ikinci sətirə. İkinci sətirdə burada üçbucaq simvolunun ifadəsi verib. Yəni, burada simvolun sağında A-dır, burada da 12-dir. Deməli, üçbucağın yanındakı ifadə 12-ni vuracaq 3-ə, çıxacaq 7. Çünki A-nın yerinə burada 12 durur. Yazırıq. Deməli, 3 vurulsun 12, çıxılsın 7. 3-dən 12, 36 eləyir. 36-dan da 7 çıxırıq, eləyir 29. Deməli, bizim düzgün cavabımız Y variantıdır, 29.